Salam. Ölkə ərazisində müşahidə olunan kəskin hava şəraiti bir sıra problemləri ilə yadda qaldı. Güclü qar elektrik enerjisinin verilişində də fasilələr yaratdı. Bəzi yerlərdə elektrik xətlərində qəzalar da baş verdi. Bütün bunlarla bağlı açıqlamanı Azərişıq Açıq Səhmdar Cəmiyyətinin mətbuat xidməti rəhbəri Vaqif Aydınoğlu verəcək. Vaqif məm, xoş gəlmişsiniz studiyamıza. Xoş gördüm. Vaqif məm, işıqla bağlı problemlər hansı səbəbdən yarandı? Təbii ki, ilk səbəb hava şəraitinin kəskin, birdən-birə belə deyək, çox kəskin dəyişməsi oldu. İstər paytaxt Bakıda, istərsə də bölgələrimizdə bunun yaratdığı bəzi fəsadlar oldu. Lokal xarakterli belə deyək, problemlər istər bölgələrdə, bütün bölgəyə və yaxud da bütün Bakı şəhərinə aid eləyə bilmərik bunu. Çünki problemlərin statistikası da göstərdi, belə deyək, problemlərin coğrafiyası da onu göstərdi ki, bu bütün bir bölgəni və yaxud da böyük bir ərazini deyə bilmərik. Çünki çox lokal bəzi kəndlər və yaxud da Bakı ətrafında bəzi qəsəbələrin müəyyən bir hissələrində bu problemlər yaşandı. Bunun təbii ki, xarakteri müxtəlifdir. Bölgələrdə, məsəl üçün, belə deyək, yüksək gərginlikli xətlərin keçdiyi ərazilər, dağlıq və meşəli ərazilər var ki, hansı ki, bəzi hissələrdə şaxtanın, belə deyək, yaratdığı buz örtükləri açıq naqillərdə müəyyən açılmalara səbəb oldu. Və yaxud da başqa bir səbəb, belə deyək, qarın ağırlığına tab gətirməyən ağac budaqları əylir naqillərin üzərinə, düşür bu açılmalara səbəb olur və yaxud da ağac tab gətirmir, sınır, düşür bu açılmalara səbəb olur. Müxtəlif xarakterli belə oldu və yaxud da belə deyək, Bakı ətrafında bəzi qəsəblərdə isə həddindən artıq yükləmələr də oldu. Ki, eyni zamanda şaxta, yenə dediyim kimi, buzlaşmanın yaratdığı müəyyən fəsadlar oldu. Son iki gündə sosial şəbəkələrdə, misal üçün, rastlaşırdıq da bu işıqla bağlı problemlərə. Daha çox hansı ərazilərdən oldu? Yəni, mərkəzdən vardı mı? Çünki mərkəzdə yazanlar var idi. Mərkəzdən var idi, bəli, belə deyək, konkret adından desək, Abşeron rayonu ərazisində, Xırdalanda müəyyən bir küçələrdə, müəyyən bir ərazidə var idi. Masazır qəsəbəsində müəyyən bir ərazisində var idi. Ki, bu da yenə, belə deyim, bunları qidalandıran yüksək gərginlikli xəttdə. Yəni, daxili şəbəkələrdə belə bir problem yaşanmadı. Xüsusilə yüksək gərginlikli xəttdə problem oldu, açılma oldu. Sadəcə olaraq onun müddətinin biraz artıq, belə deyək, biz çox 24 saat fasiləsiz xidmət göstərən qəza xidmətidir və öncədən də, belə deyək, həmi işçi baxımdan, həmi mal material baxımdan ehtiyatımızı görmüşdük. Və bir çox hallarda da çox qısa vaxtda bunu aradan qaldıra bildik. Amma adını çəkdiyim ərazilərdə biraz müddətin artıq olmasına bir səbəb də qəza yerlərinin müəyyənləşdirilməsi və eyni zamanda qəza yerlərinə texnikanın vaxtında çatdırılması məsələsi idi ki, müəyyən bir vaxt getdi. Bu da nədən səbəb nə idi? Təbii ki, şaxtalı, belə deyək, buzlu, qarlı yollar, müəyyən kənd və məntəqələrdəki daxili yollarda və eyni zamanda sxemsiz tikilən bəzi tikillər ki, hansı ki, ağır texnika həmin ərazilərdə dalandan girə bilmir, məcbur oluruq, alternativ yol axtarırıq, ora getməyə filan. Bunun hamısı, belə deyək, müddətə hesablanmış, gecikmələrə səbəb olurdu. Amma qəzanın özünü sırf aradan qaldırması çox qısa müddətdə aradan qaldırılırdı. Sadəcə olaraq bu problemlər var idi. Qəza yerinə müəyyənləşdirilməsi üçün əraziyə çıxış və texnikanın əraziyə gətirilməsi. Bu, müəyyən bir vaxt alırdı, amma şükür olsun ki, yəni, bugünkü günə belə bir problemimiz qalmadı. Rayonlarda vəziyyət necə idi, yəni, bölgələrimizdə? Bölgələrimizdə demək olar ki, belə qlobal bir problemlə rastlaşmadıq. Yenə də lokal xarakterli, hansı ki, bayaq qeyd elədiyim kimi, müəyyən ağacların aşmasımı deyək, ağac budaqlarının qar kütləsinə dözməyərək, belə deyək, o xəttin üzərinə aşmasımı deyək, bunların yaratdığı və eyni zamanda yenə də buzlaşmanın yaratdığı. Və rayon, Bakı fərqi yoxdur, ən ucqar kəndlərimizdə belə qəza xidmətlərimiz öncədən də elan elədiyimiz kimi 24 saat fasiləsiz xidmət göstərirdi və dünən də, bugün də öz rəsmi sosial şəbəkəmizdə də, mən elə özümün şəxsi sosial şəbəkə səhifəmdən də o paylaşımları edirdim ki, gecə saat 2-nin yarısı olsun, səhərə yaxın saat 5 olsun, əməkdaşlarımız daim iş başındaydı ki, belə deyək, bu fasilələr çox olmasın. Bir məqamı da mən vurgulamaq istəyirəm ki, adətən belə deyirlər ki, ışığı kəsir, filan, belə-belə. İşığın yanmasını, belə deyək, ən çox istəyən bizik, nə mənada? Təbii ki, bizim işimiz xidmətdir, abonentlərə xidmət göstərməkdir ki, abonentlərimizin hər bir evdə ışıq yansın.
Bu bir vətəndaş borcumuzdur, həm də bir belə deyək, azərçi olaraq bizim işimiz budur. Digər tərəfdən də bunun biznes tərəfi var. Hansı müddətdə şıx yanmır o bizdən gedir, bizim itkimizdir. Biz də təbii ki, bir qurum olaraq, biz də istəyirik ki, daha çox ışıq yansın və ışıq daimi yansın ki, daha çox ışıq satasın. Sadəcə olaraq, bilirsiniz necədir? Məsəl üçün, qar yağır, insanlar sevinir. Bu sevinc ilə bir ki, natamam qalır. Təkcə, yəni, Azər Işıqla bağlı problem deyil. Eyni zamanda digər qurumların da yəni, fəaliyyətində bir sıra yəni, fasilələrlə problemlər olmuşdu da. Yay aylarında deyək ki, belə problemlər olur, münasib havada belə problemlər olur. Yox, olmur. Misal üçün, mən Xəzər rayonu ərazisində idim. İki gün, şaxtalı günü mən, bizdə yəni, heç işıqda bir dəqiqə belə fasilə olmadı. Yəni, doğrudan da var idi. Amma misal üçün, ara günlərdə olub ki, hava hətta münasib, yəni heç bir şaxta yox, amma nəyəsə qəza baş verib, filan, yəni zəng vururam qaynar xətdə örgənirəm. Və təbii ki, belə hallarda bir də qaynar xətlərə, misal üçün, insanlar var ki, vaqməm, qaynar xətdə müraciət etmədən əvvəl elə girib birinci sosial şəbəkədə yazırlar. Mən düşünürəm ki, bu da çox önəmlidir. Çünki dəfələrlə olub ki, mən əlaqə saxlamışam, mənə deyirlər ki, siz ilk sakinsiz ki, oradan bizə zəng vurdunuz, yəni problemi bildirdiniz. Bizim, belə deyim, çox maraqlı və bizim üçün lazım olan, belə deyək, çox vacib bir məqama toxundunuz. Çünki bizdə 199 çağrı mərkəzi var və kifayət qədər də müasir bir sistem əsasında qurulmuş çağrı mərkəzidir, hansı ki, gələn zəngləri qəbul edir və problem çeşidlənir. Müxtəlif problemlər var, müxtəlif zənglər var ki, istiqaməti üzrə çeşidlənir və istiqaməti üzrə göndərilir müvafiq qurumlara. Və eyni zamanda sosial şəbəkələrimiz var. Rəsmi Facebook üzərindən olsun, Instagram üzərindən olsun, e-mail adresi olsun, WhatsApp nömrəmiz olsun. Biz, yəni, istədiyimiz nədir? Bura müraciət eləsinlər, bu ən qısa yoldur. Problemin həlli üçün ən qısa yoldur. Nəinki sosial şəbəkədə götürür kimsə bir status yazır və yaxud da ictimailəşdirmək və yaxud da hansısa bir sayta göndərir, hansısa bir media qurumuna göndərir. Belə deyək də, bu dolana-dolana gəlib problem sonunda bizə çatana qədər müəyyən bir vaxt gedir. Çox yaxşı olardı ki, bunu birbaşa bizlə əlaqə saxlayıb versinlər ki, biz də çox qısa müddətdə məsələni həll edək. Başqa bir məqam da burada belədir ki, məsəl üçün, Xırdalanda yaşayır adam, evində hansısa bir, belə deyək də, qısa qapanmadan mı, nədən də ışığı sönüb, status yazır, Xırdalanda ışıq yoxdur. Xırdalanda, belə deyək, minlərlə, 10 minlərlə abonent yaşayır. Əlbəttə, qəsəbələr var, küçələr var. Bir adamın, belə deyək, yazdığı bir statusu biz bütöv bir əraziyə, bütöv bir yaşayış məntəqəsinə aid eləyə bilmərik. Və son günlərdə də, sosial şəbəkədə də, belə deyək, biz mütəmadi bunun analizinə aparırıq. Təbii ki, datalar yoxlanılır, nəticə çıxarılır ki, nədir, nə deyil. Əlbəttə, araşdırılmalı. Araşdırılır, bəli, araşdırırıq ki, yəni problem görək həqiqətən varmı, problemin kökü nədir ki, növbəti dəfədə belə problemlər olmasın. Adətən üzləşdiyimiz odur ki, bir bölgə adından, kənd adından yazan adamın özünün şəxsi problemi gəlir. Demirəm, əksəriyyətində yox, olur, bəli, olur ki, belədir. Amma bir çoxunda baxırsan ki, sırf şəxsi problemi, filan kənddə şıx yoxdur. Amma baxırsan, kənddə şıx var, adamın özündə, fərdi olaraq özünün daxilində yaranmış bir problemlə əlaqədar, öz evində şıx yoxdur. Və belə problemlərlə də çox rastlaşırıq. Ona görə yenə də xidmət sahəsi, bizim əsas işimiz təbii ki, vətəndaşa, abonentə, istehlakçılarımıza xidmət eləməkdir. Həm də 24 saat xidmət eləməkdir və bunun üçün də işi qurmuşuq. İstər çağrı mərkəzi baxımından, istər yerlərdə qəza xidmətləri olsun, yenə təkrar edirəm. Yəni, biz də onda maraqlıyıq ki, ışıq daimi yansın, fasilə olmasın. Bugün üçün şikayət var, yəni bugün ışıqla bağlı hər hansı bir şikayətlər olub? Belə deyək, gündəlik çağrı mərkəzinə zənglər gəlir, istər havalardan asılı olmayaraq, müəyyən bir problemlərlə əlaqədar. Sırf, belə deyək, qlobal problem hansı ki, şaxtanın, qarın yaratdığı problemlə əlaqədar olaraq bugün elə dünənki qədər də deyil, demək olar ki, yox səviyyəsindədir. Yəni, o cür, belə deyək, hansısa bir qlobal problemə görə. Belə bir şikayət yox. Vaqif bəy, regionlarımızda Azər Işıqla bağlı istəyərdim layihələr haqqında hansı işlər görülüb? Bizdə, belə deyək, ümumilikdə son bir neçə il ərzində 500-dən çox yaşayış məntəqəsi və kənddə yeni kəndlər layihəsi çərçivəsində elektrik enerji təsərrüfatı tamamilə yenilənib. Söhbət dayaqlarda, naqillərdən, hətta sayğacılar belə tamamilə elektrik enerji sistemi, belə deyək, köhnə sistem tamam kənara qoyulur, yeni bir sistem qurulur. Ümumilikdə 500-dən çox kənd və yaşayış məntəqəsidir. Yalnız ötən il ərzində 50-dən artıq kənd və yaşayış məntəqəsində biz elektrik enerji təchizatını
sistem olarak tamamıyla yeniden qurduq. Bu yeni kentler layihəsi çerçevesinde. Bu da Cənab Prezident İlham Əliyevin tapşırığıdır ki, Azərbaycanın ən ucqar yaşayış məntəqələrində belə elektrik enerji təchizatının keyfiyyəti paytaxt Bakıdan seçilməsin. Bu Cənab Prezident tərəfindən Azərşıq qarşısında qoyulan bir tələbdir və bu tələbi də əsas tutaraq biz işimizi bu istiqamətdə qurmuşuq. Və bu plana uyğun olaraq bu ildə davam edəcək 2021-ci il və mütəmadi olaraq bu iş davam edir. Və regionlarda, həmçinin Bakı şəhərində ağıllı şəbəkələrin qurulması, smart şəbəkələrin qurulması bu istiqamətdə çox böyük vacib işlər görülür. Və çox miqyaslı bir işdir. Yenə deyirəm, baxmayaraq ki, bu müharibə dövründə istər 44 günlük müharibə dövrü, istər işğaldan azad olunmuş ərazilərdə görülən işlərə paralel olaraq bu işlərdə heç bir səngimə, heç bir gecikmə yoxdur. Çünki mal material baxımından kifayət qədər ehtiyat mal material tədbirləri görülübdür. Yəni belə işlər davam eləyir. Bir də baxmayım. Mən istəyərdim pandemiya dövründəyik də, onsuz da hələ də pandemiya, yəni şəraiti davam edir. Amma sərt karantin günlərində təbii ki, heç nəzərdə tutulmayan qədər insanların evdə olmağı müəyyən olundu da. Yəni qadağalar var idi, işlər onlayn rejimə keçdi, təhsil onlayn rejimə keçdi. Bax, istəyərdim ki, bu pandemiya dövründə Azərişığın üzərinə düşən bu böyük bir məsuliyyətdən, böyük yükdən danışaq biraz. Tamamilə doğru buyurdunuz. Belə deyək, bizim də gözləmədiyimiz, hətta proqnozlaşdırmadığımız məqamlar olur. Bəli, belə bunun adətən müsbət bir tərəfləri də olur ki, belə kritik vaxtlarda, belə çıxılmaz məqamlarda nə kimi alternativlər etmək olar, nə kimi smart, ağıllı, belə deyək, qısa zamanda. Qısa zamanda, bəli. Bunun üçün biz ilk olaraq elektron bildiriş sistemini tətbiq elədik. Elektron bildiriş nədir? Birbaşa belə deyək, gəlib qapıda borcu bildirən kağızı təqdim eləmək istər-istəməz təmasdır, istər-istəməz bizim əməkdaşların ora gedib gəlməsi filan belə. Bu olmasın deyə birbaşa təması azaltmaq üçün elektron bildiriş. Yəni abonent Azərşıq az saytında qeydiyyatdan keçməklə belə deyək, öz sərfiyyatını izləyə bilir, ödənişini eləyə bilir. 24 saat ərzində. Ödənişini eləyə bilir və hətta belə deyək, orada göstərir, harada ödənişi harada edibsə belə, o belə qeydiyyata düşür. Eyni zamanda il ərzində hansı ayda nə qədər ödədi, hansı ayda sərfiyyatı nə qədər olub, hansı ayda, bunun özü də belə deyək, bir abonentin özündə bir maraq yaradır ki, özü öz belə deyək, ödənişini və sərfiyyatını elektron qaydada izləyə bilir. Bu bizim elektron bildirişi tətbiq elədik. Başqa bir... Bu sistem yəni hələ də davam edir də? Bəli, bəli, bəli. Bu sistem sırf pandemiyaya görə tətbiq eləmədik, belə deyək. Sadəcə olaraq pandemiya bu sistemi tətbiqini sürətləndirdi. Bəli, biz indi paralel olaraq, bəli, hələ ki, elektron bildirişlə yanaşı, kağız bildiriş də qüvvədədir. Amma əsas məqsədimiz odur ki, zamanla kağız bildiriş... Hə, elə onu soruşacaqdım bu məsələdən sonra ki, ola bilər ki, yəni yaxın bir gələcəkdə bu kağız sistemi ümumiyyətlə yığışdırılacaq. Ümumiyyətlə yığışdırılıb, bəli, elektron qaydada hər kəs öz borcunu da biləcək. Oradan qeydiyyatdan keçəndən sonra artıq istərin mail vasitəsilə həmin mesajı alırsınız günü bu gündə və yaxud da WhatsApp-la nömrədən qeydiyyatdan keçirsinizsə, mesajlar gəlir. Artıq elektron, belə deyək, kağız bildiriş əvəzinə elektron qaydada qeydiyyatdan keçmişsinizsə, günü bu gündə sizə özünüz də keçə bilərsiniz. Məsələn, mən ilk gündən etibarən... Yəni, onu sizin rəsmi, yəni qurumun rəsmi web səhifəsində... Bəli, web səhifəsində Azərşıq az saytına girib, çox asan qaydada qeydiyyat var. Qeydiyyata keçib kodunuzu yazırsınız. Ondan sonra belə deyək, izləyə bilirik ki, nə qədər işıq istifadə edirik. Bəli, çox sivil bir Bu sistemi tətbiq elədik. Digər tərəfdən kart reader, kart, belə deyək, kart oxuyucu ki, bu nə üçün də smart kart tipli bizim hazırda abonent sayımız 600 mindən çoxdur smart kartlar. Bu kartları belə deyək, yükləmək üçün ki, balansını artırmaq üçün gedib hansısa poçt idarəsi və yaxud da haradasa artırmaq üçün sıralar, növbələrdə gözləyib, vaxt itirmək, təmasda olmaq və bunu minimum endirmək üçün həmin bu kart readerlərin tətbiqinə başladıq. Hansı ki, bunu mobil yükləmələr vasitəsilə, o qurğudur, qurğunu alıb mobil telefonuna istifadə etməklə, öz evindən çıxmadan bank kartı vasitəsilə və yaxud da telefonda olan belə deyək, müəyyən bir məbləğ vasitəsilə öz balansını artıra bilirsin. Və bu bir kart readerdən belə deyək, tək bir nəfər, bir abonent yox,
qohum, qonşu, filan bir neçə adam da istifadə edə bilər. Burada heç bir məhdudiyyət də yox. Kartın, bu, kart necə əldə olunur? O da... Bu, asan kommunallarda müraciət edib, bəli, oradan əldə edə bilərlər abonentlərimiz. Və növbəti tender keçirmişik ki, bunu daha çox, belə deyək, abonentə çatması üçün ki, yaxın vaxtlarda çox güman ki, daha növbəti partiyalar gələcək. Bu da, yenə deyirəm, bu, həm pandemiya dövrü, abonentlərin təmasını minimum endirmək və abonentlərin daha çox vaxt itkisi etməsin deyə evindən heç yana çıxmadan belə deyək, kart reader vasitəsilə öz balans kartını artıra bilirlər. Bir də Vakif müəllim, bir mövzuya da toxunmaq istəyirəm. İşğaldan azad olunmuş ərazilərlə bağlı. Bilirəm ki, Azərişıq Açıq Səhmdar Cəmiyyəti layihələr həyata keçirir orada. Bugün üçün iş orada hansı mərhələdədir yəni? Onu deyim ki, yəni müharibənin ilk günündən etibarən Azərişıq ön cəbhədə oldu. Niyə oldu? Çünki əskərlərimiz irəlilədikcə bunların belə deyək, ən vacib olan elektrik enerji təminatı istər xət baxımından, istər generatorlarla təmin olunma baxımından və yaxud da özlərində olan generatorlara xidmət baxımından bu bizim birbaşa borcumuz idi, xidmətimiz idi. Biz bunu eləyirdik. Addım-addım onlarla bir yerdə belə deyək, çeyin-çeyinə irəliyirdik. İşğaldan azad olmuş ərazilərlə bağlı isə cənab prezident İlham Əliyevin müvafiq fərmanı oldu. Bəli. Birbaşa tapşırıq oldu ki, işğaldan azad olmuş ərazilərdə xüsusi dövlət əhəmiyyətli binalar ən qısa vaxtda elektrik enerjisi ilə təchiz olunsun və bunu da əsas tutaraq biz ilkin olaraq Cəbrayıl şəhərinin mərkəzinə, daha sonra Hadrut qəsəbəsinə, daha sonra Hadrut qəsəbəsinə Füzuli rayon ərazisində yerləşən yarım stansiyadan birbaşa 35 kilovoltluq yeni bir xətt çəkdik ki, hansı ki çox müasir, belə deyək 35 kilovoltluq iki dövrəli xətti Hadruta çəkildi və Hadrut vasitəsilə biz Şuşa şəhərini elektrik enerjisi ilə təmin elədik. Həm də yenə təkrar edirəm, cənab prezidentin birbaşa tapşırığı idi ki, ən qısa vaxtda Şuşa şəhəri elektrik enerjisi ilə təmin olunsun. Çox şükür ki, biz cəmi 37 gün ərzində Şuşa şəhərinə Azərbaycan işığını çatdırdıq. Məhz Füzulidən Hadruta, Hadrutdan Şuşa şəhərinə 37 gün ərzində. Belə deyirik və biz nəslin, biz əksəriyyətimizin, belə deyək, Şuşa şəhərini, Hadrutu, digər ərazilərimizi, işğaldan azad olunmuş ərazilərimizi daha çox xəritə üzərində görmüşük və yaxud da hansısa arxiv kadrlarından görmüşük. Birbaşa ora geçsəz görərsiniz ki, hansı relyefdir, hansı meşə şəraiti. Üstəgəl havaların belə deyək, sırf şaxtalı, qarlı olduğu bir vaxtda gecə gündüz demədən Azərişıq əməkdaşları məhz bu tapşırığı yerinə yetirmək üçün həm də bu bizim üçün bir mənəvi bir borcu idi. Bəli. Ki, ən qısa vaxtda bu çətinliklərə baxmayaraq, eyni zamanda tək bizdən də asılı deyildi, minalanmış ərazilər, o minaların təmizlənməsi və o istiqamətdə irəliləmək. Şuşa şəhərini, yenə deyirəm, bir ay 7 gün ərzində təmin elədik. Digər tərəfdən su qovuşan istiqamətində işlərimiz gedir, bugün də gedir. Ağdam rayon ərazisində monitoring mərkəz, oranı çox qısa müddətdə təmin elədik. Bu yaxınlarda cənab prezident də iştirak, birbaşa açılışında iştirak elədi Laçın rayon ərazisindəki Güləbirt yarım stansiyadan mənbə kimi biz Qubadlı və Zəngilana elektrik enerji xətlərini təmin elədik. Yəni işlərimiz çoxdur, davam eləyir. İstər işğaldan azad olunmuş ərazilərdə, istərsə də ümumilikdə ölkə ərazisində. Uğurlar. Təşəkkür edirəm gəldiyiniz üçün. Çox sağ olun. Qeyd edim ki, son 2 gün ərzində hava şəraitinin kəskin dəyişməsindən görə elektrik enerjisi ilə bağlı da ölkənin müəyyən ərazilərində problemlər yaranmışdı və bütün bunlarla bağlı studiyamızın qonağı Azərişıq Açıq Səhmdar Cəmiyyətinin mətbuat xidməti rəhbəri Vaqif Aydınoğlu idi. O bizə bütün problemlərlə bağlı açıqlamalarını verdi. Təşəkkür edirəm. Gözünüz realda olsun.